Qızlar, necəsiz? İşdəyəm hal-hazırda. İstədim sizə bir işdən story atım. Çünki həmişə evə gedirəm, evdən atıram. Qızlar deyir ki, sən necə işləyirsən ki, sən bir dənə işdən video yoxdur. Baxın, hal-hazırda iş ortamında. Qızların biri məzuniyyətdədir, biri isə hal-hazırda çöldədir. Ona görə təkəm. Tək olduğum üçün də dedim sizə bir video çəkim. Uşağım hal-hazırda yay məktəbindədir. Axşam saat 6-dan sonra onu götürə bilirəm ancaq. Biraz arada vicdan zəbti çəkirəm, deyirəm ki, bu uşaq elə ömrün keçirtdi bağçada, orada, burada, ana görmədi. Sonra deyirəm, Aysə, səbirli ol, inşallah yaxşı olacaq hər şey. Uzun müddət görmək üçün şərait yaradacam sənə deyirəm. İnşallah bütün arzularım üçün olsa, həyatım daha rahat olur deyə düşünürəm. Siz necə düşünürsünüz? İşləriniz necə gedir? Vəziyyətiniz necədir? Kipriklərimi görürsünüz, necə gözəldir?